Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Köməkliyinizə görə, mən 7-8 ildir bu vəziyyətdəyəm. Ağır işlər işləməkdən, strokədə, semih, daş, qum, kubik, yer qazmaq, badval işi görürəm. Nə bilim, ağır işlərdə bir sözlə. 7-8 ildir bu vəziyyətdəyəm. Cüzi-cüzi ağrıdır, mən hiss eləmədim. Dedim, yox, keçər, ötər, belə, oyuz, buyuz. Axırda məni qoydu bu vəziyyətə bu ağrı. Getdim mən Bakıda Əhmədlidə neyrocərrah xəstəxanasında yoxlanmağa. Orada mənə dedilər ki, sümükdə skalirozdur, əyilmədi. Çıxdım, qayıtdım, gəldim. Dedi ki, yəni orada da mənə dedilər ki, bax, o aparatın kağızı, həkimin kağızı verdiyi mənə, hamısı buradadır. Mənə dedilər ki, yəni bu vəziyyət sümükdə əyilmədi, ya sağ, ya sol qılçandan birində qurunma tutacaq. O da gəldi sol qılçamda tutdu. Mən Mehriban xanıma müraciət elədim. Bax, məktublar əsasında, məktublarımın hamısı da var. Mehriban xanımdan köməklik istədim. Məni Mehriban xanım məktub əsasında xəbərnamə gəldi məktubdan Samux şəhər xəstəxanasının baş həkimi İlham doktora. İlham doktor mənim qəbuluna çağırdı. Dedim belə-belə, mənim vəziyyətim budur. Kasıb adamam, 2 az yaşlı uşağım var, işləyə bilmirəm artıq. Mən 2 saatdan artıq işləyən ki, mağırı tutub dayana bilmirəm, əyağımı aparıb yeriyə bilmirəm. Səs küy saldı, çıxır, bağır elədi ki, mənim nəyim varsa, nə köməkliyi eləyim, mən sağ köməkliyi eləyəsə öyləyəm, geç sağ Səhiyyə Nazirliyi kömək eləsin, Mehriban xanım kömək eləsin, mənim nəyim varsa, nə eləyəm, onun heç nə yoxdursa, yaxşı, bəs xarici Hyundai maşında gəzər, 2 mərtəbə, 3 mərtəbə bir lası olan adam, nə ilə, yaxşı, sən heç nə yoxdur. Niyə sən deyirsən ki, mənim eşinim yoxdur, alıb ki, sənim xarici maşinin 2 mərtəbə evi və mən kimdən kömək istəyim? Mən ondan kömək istəmə, bundan eləm istəmə və mən kimdən kömək istəyim? Məktubumda da Mehriban xanıma yazanda bildirmişdim ki, altda qeyd elədim, özüm də ki, xahiş eləm, özümlə əlaqə saxlayıb. Mən da telefonuma kimi satdım, hər bir şeyimi satıram, mən iynə, dərmana. Düzü ağrı kəsicilər. O ağrı kəsicilər də təsir eləmir. Həmcə təsir eləyir, indi təsir eləmir. Həkim də köməkli eləmədi, indi qalmışam belə. Mənə də deyir ki, get Səhiyyə Nazirliyi eləsin sağ. Deyirəm, rast şey elədim, heç nə yoxdur mu? Yaz Səhiyyə Nazirliyinə, internetlə bildir ki, saytlarına ki, bu adama köməkli eləmək mənim heç nə yoxdur. Bu adamı öhdəliyinizə götürün. O da eləmir. Mənə deyir ki, mənim bu xəstəlik kağızıma baxıb, deyir ki, bu kağız saxtadır, bu kağız qanunu deyil, nətər yəni qanunu deyil. Bu xəstəxanadan bunun verilən peçatına kimi, bax, qardaşım, iki yüzlüdür, peçatına kimi nətər ola bilər ki, bunun qanunsuz olar, bu nətər olar bu qanunsuz olar.